Görüşdə ölkələrimiz arasında iki tərəfli münasibətlərdən məmnunluq ifadə olundu. Yüksək səviyyəli qarşılıqlı səfərlərdə intensivlik qeyd edildi. Beynəlxalq təşkilatlarda əməkdaşlıq, həmçinin sənaye, infrastruktur, sərmayələr, bərpa olunan enerji sahələrində əməkdaşlıqla bağlı fikir mübadiləsi aparıldı. Prezident Dilhəm Əliyev Azərbaycana qarşı koordinasiya olunmuş media hücumlarının təşkil edildiyini vurğuladı. Dövlətimizin başçısı Serbiya da dəmir yolu vağzalında stansiya binasında baş vermiş qəzada insanların həlak olması ilə bağlı başsağlığına çatdırdı. Serbiya prezidenti başsağlığına görə minnətdarlığını bildirdi.